Bizim məhəllədə, küçələrimizdə olan bu vəziyyətlə bağlı, problemlərimiz bağlı müraciətə gəlmişdik. Vəziyyətimizlə maraqlandılar, hər şeyi başa saldı. Yəni küçələrimizin asfaltlanması ilə bağlı müraciət etmişdik. İndi söz verə bilər ki, imkanlar daxilində nəzərə alacaqlar. Qabulların keçirilməsi, yəni əlbəttə bu yaxşı bir haldır. Ona görə də əlbəttə biz əlaqədar şəxslərə təşəkkür edirik. Hisar rayon icra hakimiyyətinə kəndin aksaqqallarının təxminən 2000 ərizəsi ilə, qol çəkmiş ərizəsi ilə gəlmişəm, təqdim eləmişəm, məni yaxşı qarşıladı. Kənd içməli sular yararsızdır, yaxındır. Rayondan su kəməri çəkmək olar, cəmaat kömək edəcək. Problemlərinizi bildirdiniz, münasibət necə oldu? Çox sağ ol dedi, qəbullədi sənədlərimi. Şəxsən mənim qaldırdığım problemlər ondan ibarət oldu ki, yəni ki, Qusar rayonu axırıncı 30-40 il ərzində 3 dəfədən çox böyüyüb. Təzə, məsəl üçün, infrastruktur layihələri bizdə hər şey bu cəhətdən yaxşıdır. Amma istilik və su sistemləri çəkiləndən sonra şəhər daxili yollar bərbad vəziyyətdədir. Mən məsələ qaldırdım ki, bunların əsasən asfaltlaşdırılması məsələsi. Mənə küllü miqdarda mənim vəsadətimin mənimsənməsi ilə başlanmış cinayət işindən narazı qalaraq öz müraciətimi etdim. Çox gözəl qarşıladılar və məsələnin öz həllini tapacağına söz verdilər. Mən də doğrudan da belə bu görüşlərin, belə vətəndaşların qəbulu keçirilməsinə tərəfdarıyam və doğrudan tez olsa çox gözəl haldır. Hərbi xidmətdə olan oğlumla bərabər şikayətim zədən yoxdur, heç bir şikayət sadəcə zabitdir, ordudan da razıdır, hər şeydən də razıdır. Sadəcə yerin dəyişməyin, yəni başqa bir şey yoxdur. Yəni mənə ərizə yazdırdılar prezidentin adına, mən də ərizəni yazdım və yaxın günlərdə bu işin müsbət həll olunacağına söz verdim. İnanıram ki, etdiyi müraciətlər müsbət baxılacaq. Sağ olsunlar. Biz də Çiləgir kəndinin mövcud problemlərini nəzərə alaraq kəndində su kanalizasiya sisteminin qurulması üçün müraciət etdik. Və bizi necə mehriban qarşıladılar, eləcək də söz verdilər ki, yaxın vaxtlarda bu problem müsbət həllini tapacaq. Allah onlardan hamısından razı olsun. Bizi çox gözəl qarşıladı, bizim müraciətimizi qəbul elədi. Bizim yol və işıq problemimiz var idi. Həmin problemlər qəbul olundu.